Üçüncüsü ve de məhz qonaq tərəf Səbail komandası bu il yaranı və belə deyək, çempionatın debutantıdır və buna baxmayaraq maksimum nəticə ilə hazırda ötən turun, ötən mövsümün daha doğrusu gümüş mükafatçısı, gümüş medallarının qalibi Qaradağ Lökbatana başa-baş mübarizə aparmağı ilə yadda qalır. İndi isə heyətlərlə tanış olaq. Qaradağ Lökbatan komandasının heyətində qapıda 12 Elçin Sadiqov, 6 Natiq Kərimi, 38 Mübarək Şakuliyev, 3 Nicat Əskərov, 20 Elmir Məmmədov, 14 Elgiz Kərimli, 8 Emin Mustafayev, 55 Tanrıverdi Məhərrəmli, 27 Bəxtiyar Soltanov, 21 Əli Qulu Manafov, 19 Rüfət Məmmədov. Komandanın baş məhsisi Əfqan Talıbov. Hakimlər bizə təqdim olunur. Qeyd edək ki, bu oyunda ədaləti Ömər Paşayev qoruyacaq. Baş hakim məhz odur. Köməkçi hakimlər Knyaz Əmraslanov və Akif Əmrəli olacaq. Dördüncü hakim isə Ramiz Məhərrəmovdur. Qonaq komanda Səbail komandasının heyəti bizlərə artıq təqdim olunur. Səbail komandasında qapıda 13 Əli Həsəndi, 3 Saşı Yunusoğlu, 4 Ruslan Cəfərov, 7 Orxan Səfəroğlu, 9 Elvin Adişirinli, 10 Fərid Səmədzadə, 11 Bəxtiyar Məsməliyev, 14 Anar Babayev, 21 Xəyal Quliyev, 55 Asif Mirili, 77 Təyyar Məmmədov. Komandanın baş məhsisi Elman Sultanov. Turan Tovuz, Qaradağ Lökbatan və Səbail komandalar idi. Turan Tovuzun nəticəsindən bari məlumat verdim və qarşılaşma başlayır. Digər iki komanda maksimum nəticə göstərən komandalarsa artıq bu qarşılaşmanın startını verirlər. İlk olaraq məhz Qaradağ Lökbatan komandası topu oyuna daxil edir sağ cinahdan. Lökbatan komandası sol cinahda hücum quracaq. Qafiyə doğru zərbə vurmaqlarda ama ötürmə etmək qərarına gəlir. Lakin bu məqamda ötürmə Saşı Yunusoğluya gəlib çatmır. Bu məqamda onun komanda yoldaşı Əli Qulu Manafovun ötürməsi bir qədər arxa istiqaməti oldu və nəhayət Rüfət Məmmədov istədiyi zərbəni vura bilmədi. Topdan xeyli irəlidəydi. Epsodun təkrarını da izləyirik. Məhz Əli Qulu Manafovun ötürməsindən sonra kapitan Rüfət Məmmədov epizoda çox yaxın idi. Lökbatan komandasının cərimə meydançasına yönəlsin. Türümə qapı istiqamətində yaxşı fürsət əldə etmişdi hazırda Səbail futbolçuları. Lakin bu epizodda fərqlənə bilmədilər qonaqlar. Təkrarında biz bunu izləyəcəyik. Cərimə zərbəsi yerinə yetirilir. Elçin qapısını tərk etdi. Əli ilə, yumruğu ilə topa toxunmaq istədi. Buna nail ola bilmədi. Lakin sonradan Saşa Yunusoğlu da yaxşı imkan əldə etmişdi. Bir növ gözləmirdi həmin anda topun ona bəlkə də gələcəyini. Diqqətli olmalıdır bütün futbolçular. Gün zərbəsi yenə etilir. Qapıya doğru zərbə və qol! Qarşılaşmanın 17-ci dəqiqəsində Qaradağ Lökbatan komandası fərqlənməyi bacarır. Qarşılaşmaya, belə deyək, qarşılaşmanın ilk dəqiqəsində tutarlı bir hücum qurmuşdu Qaradağ Lökbatan kollektivi. Lakin sonradan oyunda bir növ durğunluq yaranmışdı. Səbail futbolçuları da bir neçə standart vəziyyət əldə etmişdilər. Künc zərbəsi, cərimə zərbəsi, lakin həmin epizodları boşa verdilər və yaranmış elə ilk, səhv etməmsə, Qaradağ Lökbatanın ilk künc zərbəsi idi ki, bu yerinə yetirildi və elə ondan da yararlanmağı bacardılar. Hazırda meydan sahibləri 1-0 hesabı ilə önlədilər. Qayda pozulub. Anar Babayevdir. Cərimə zərbəsi yenə etdirilir. Reləyə doğru ötürmək. Lakin top qapı tirinə dəydi. Çox təhlükəli bir epizod oldu bu epizodda. İzləyirik. 3 nəfərdən ibarət canlı səhət. Ötürmə uzaq küncə və top qapı tirinə dəyərək meydanı tərk edir. Oyunda fasilə yaranıb Ömər Paşayev məhz Elçin Sadiqovun qoruduğu qapıya yaxınlaşır. Qapı torunda bir nasazlıq var. Bu isə epizodun təkrarı bir qədər fərqli rakursdan. Yəqin ki, uzun ötürmə olacaq. Belə deyir. Əli Qulu Manafovu düşünmüşdü, lakin sonuncunun ötürməsi dəqiq alınmadı. Mübarək Şahquliyev sol cinahda oynayır. Nicat Əskərov irəliyə doğru ötürmə. Rüfət Məmmədov istiqamətində Saşı Yunusoğlu da var. Əli Qulunun ötürməsi və qol! Əli Qulu Manafov qarşılaşmanın qəhrəmanına çevrilir artıq. Maçın 68-ci dəqiqəsində bu fürsəti əldən vermədi. Epizodun təkrarına baxırıq. Offside-dan söz belə gedənməz və bir növ elə beləyə gəldi ki, Əli Qulu Manafı ötürmə edən elə Səbail futbolçuları oldu. Nicat Əskərovun ötürməsi bir daha fərqli rakursdan təkrarı izləyək. Çox sürətli gedir bu epizod, ona görə tam dəqiq edəmək olmaz, amma istənilən halda Əli Qulu Manafı artıq ikinci qolu vurdu və hesab arasındakı fərqi iki topa yüksəltdi. Onlardakı outları məhz sol cinah müdafiəsini Nicat Əskərov yenə etirir. Nicat topu ələ keçirib cərimə meydançasına daxil oldu və penalti. Məhz həmin nöqtəni, 11 metrli nöqtəni göstərir Ömər Paşayev və Ruslan Cəfərova sarı kart verilir qarşılaşmanın baş hakimi tərəfindən. Fət Məmmədov topu qalkiperdən
götürdü. Bu isə episodun təkrarı məhz Nicat Əsgərovun həmin o fəallığı öz bəhrəsini verdi. Onun etimadını doğrulda biləcəkmi? Rüfət topa yaxınlaşır, qapıya doğru zərbə və gol! Maçın 73-cü dəqiqəsində Rüfət Məmmədov 3-cü qolu rəqib qapısından keçirməyi bacarır və bu qolun sevincini Əsgər salamı ilə qeyd edir Qaradağlı Hikmətan futbolçuları. Və həmin o imkan bu epizodda əlinə düşdü və kapitan həmin o etimadı doğrultdu. 3-0 və Qaradağlı Hikmətan artıq Səbail komandası üzərində kifayət qədər üstünlüyünü təmin edimikdir. Mübarək, Əliqulu Manafovla oynayır Nicat. Əliqulu cərbə mənaşasına daxil oldu Əliqulu. İndi ötürmə edə bilər Nicata. Nicat nə edəcək? Rüfət Məmmədov və qol! 82-ci dəqiqə və Rüfət Məmmədov durumunu rəsmiləşdirir. Bu qolla da Rüfət Məmmədov hesabı 4-0-a çatdırır. Futbolçular yenidən meydanın mərkəzindən topuna daxil edəcəklər. Bizə isə vurulan qolun təkrarı nümayiş olunacaq. Yenə də sol cinahdan qurulan hücum. Nicat Əsgərov və Əliqulu Manafov dueti, tandemi. Yekunda isə Rüfət Məmmədov həmin o sonluğu qoyur. Və bu epizodda isə Elvin Adışirinli Anar Babayevin zərbəsində sotop Qaradan Hökumatan futbolsuna dəyərək meydanı tərk edir. Və küm zərbəsi yeni etirdikdə qol vurulur. Qol vurulur, Səbail futbolçuları təsəlli qolunu axır ki vurmağı bacardılar. Qarşılaşmanın əsas vaxtına əlavə olunmuş birinci dəqiqədə İlgiz Kərimli təhlükəni sonuşturmağı bacarmışdı, amma sonradan Səbail futbolçuna topa ələ keçirlər. Ramazan Abbasov sonucuna ötürmə, Elvin Adışirinli və ikinci qol. Və ikinci qol, bu isə vurulan Səbail komandasının vurduğu ilk qolun təkrarı. Bəli, Saşa Yunusoğlu bu vurulan ilk qoldur, bu isə ikinci qol. Sol cinahdan Elvin Adışirinli rəlliyir və fərqlənməyi bacarır. Onlar rakursda məhz Saşı Yunusoğlunun topa toxunduğunu düşündü, amma sonradan informasiyanı dəqiqləşdirdi və avtogol qeydə alındı. Məhz Elmir Məmmədovun həmin episodda avtogolu vuran futbolçu olduğunu bildik. Beləliklə, Ömər Paşıyev Qaradağlı Hikmətan Səbail maçının final fitini səsləndirir. Kifayət qədər məhsullar bir qarşılaşma oldu. 4-2